Hamiyasam dostlar, mən Elvin Ayzibil konsepti ilə qarşınızdayım. Ayzibil nədir? Yəni baxır, Ayzibil deyəcəyimiz videoları izləyəcəyik. Bu iç bölümdə başlıqdan gördüyünüz kimi Divijeniyalı qaqaları izləyəcəyik. Öz yaşı ilə yarasına buz bölümdə bu konsept üzrə bu tip videoları izləyəcəyik. Məsələn, nə deyəcəm? Reaksiya bildirəcəyik. Aşağıdan da kanala abunə olmayanlar varsa mütləq şəkildə aşağıdan kanala abunə olub bildirişləri mütləq açsın. Bu yola qədər mənə dəstək olan həqiqətən kim varsa buradan hamısını çoxlu-çoxlu öpürəm. Bu dəqiqə bu yerdəyəmsə sizin sayənizdədir və bir çox dostumun sayəsindədir. Başda siz olmaqla təbii ki. Və əgər konsept oradan xoşunuza gəldisə aşağıdan videoya like atın, yorumları bildirməyi unutmayın. Bugün 30-40 saniyəlik bölürəm. Sizdən tək bir xahişim var. Əgər video hələ izləyirsinizsə videoya like atmamışsınızsa aşağıdan video like atın və kanala abunə deyilsinizsə aşağıdan kanala abunə olub yanında zingirov düyməsi var, yəni bildiriş. Onu mütləq şəkildə açın. Abunə olandan sonra bildiriş düyməsi var. Ona mütləq basın və bildirişləri tam olaraq açın. Bu dediklərimi bir xahiş olaraq dəyərləndirin. Yəni biz ən azından sizin üçün nəticə çəkirik. Həqiqətən mənim üçün çox önəmli və çox vacibdir. Bu sözləri sizə güvənərək dedim. Siz də inşallah bu sözlərimi yerə salmaqsınız. Bunlar elədirsə çox sağ olun, var olun. İndi isə videoya davam. Və bundan sonrakı bölümdə aşağıdan yorumlarda bildirməyi unutmayın ki, gələn Ayzibil konseptində mən o tarz videoları izləyib reaksiya bildirim. Bilirəm ki, çox düşük, bambılı videolarla üzləşəcəm. Aşağıdan Instagram adresimi izləməyənlər varsa aşağıdan mütləq gəlib Instagram adresimə follow atın. Çünki YouTube-da aktiv olmadığım vaxtlar Instagram-da aktiv oluram. Gündə bir 10 nəfər, 15 nəfər sizdən seçib cavab verirəm. Heç söz çox uzatmadan keçək ilk Ayzibil konseptinin iki videosuna. Qaraşın qızı yemədiyi qalmadı sən. Yəni tutmuşsan da ut da bir dəfə ya. Bu videonun çəkilişini isə başa salın. 3 dənə gənclik yoldan gedirlər. Qız ya da oğlan qayıdıb arkadaşa oğlan adama deyir ki, bəs biz gedirik, bəs qara bunu belə qucaqlayacaq. Sən belə arxadan bizi çək dana. Gör biz bundan Divijeniya dayaqlarına başa düşdünmü? Özə bunu paylaşan da qızdır. Bu Divijeniya görürlər bunu, yəni qız tutmaq görürlər bunu, nə bilim Allah. Yəni oğlanlar bunu qız tutmaq görürlərsə, bunu paylaşan qızdırsa, bu da oğlanı tutmuş görür də başa düşdün. Yəni bu videoya doğrudan da Ayzibil. Qaraş, qızın üzü qəti görsən bir ay, qətiyən görsən bir də yəni. Bu qara simalik qoymuşsan, ürəkdə nədir bilmirək. Qəti görsən bir ay, heç. Mən görənmədim, qız kimdir heç bilənmədim. Yapondur mu, Çinlidir mi, Amerikanlıdır mı, bilənmədim. Qaraş, bax, qız tutmuş ha. Qardaşım, babrat, qızdır, şey qızdır, tutmuş ha. Bir də çəyin, bax, belə, belə idi, babrat, Divijeniyalı başa düşsən. Mezə də qəşək, pat, deyəcək axşam paylaşsın. Konkret Ayzibildə yəni, yəni baxıb Ayzibil deyə biləcəyin videodur, da la, hörmət. iPhone reklam edən görmüşdün. Maşın reklam edən görmüşdün. Ev reklam edən də görmüşdün. Qızın arxasını reklam edən görməmişdin. O qızı bildi, o qız rahatdır. Deyir, mən arxam düşür. Amma qardaş üzünə çəkir. Hələ arsaq saçını da düzəldir belə belə. Hələ bir dənə belə tutur. Allah sizin işinizi ağır eləsin. Mən sizə ağır cəzalar alacaq. Qızı boğ öldürmə. Mən sənə məsləhət verirəm, qızı boğ öldür. O qalalar bilsəydi ki, belə video çəkiləcək. O daşlar özünü, özlərini buraxardı. Qızlar sifətini belə-belə tutub, o soxu-soxda belə poz verirlər, ha. Onu eləməyə ucə ehtiyac yoxdur. Korona dövrüdür, maskana tax sifəti və, su. Qısa bir
hürmet. Giriştim birden bire, giriştim birden bire, giriştim birden bire, oldu sen. Ağam çeçenkan uzadıb, kızı koyu uzağına böyle bir yani o uzak vəziyyətinde o böyle kalkıp böyle bir istedat hala verir. Ay zibil. Allah haqqında yıxılıb girəcəm yerə. Nasıl qaqliyə görə? Yəni qızın belə tutur. O soğuz-soğuz bunu deyir. Uşaqlar, Izibil konseptinin ilk bölümünün sonuna çatdıq. Bundan sonraki Izibil konsepti hansı video tərzində videoları izləməyimi istəyirsinizsə, aşağıdan kommentə yazmağı unutmayın. Və ümid edirəm ki, Izibil konseptinin ilk bölümü xoşunuza gəldi. Əgər xoşunuza gəldisə, aşağıdan video like atıb və kanalımıza abunə deyilsinizsə, aşağıdan kanala abunə olub bildirişləri açmağı unutmayın. Yəni əgər abunə olursunuzsa, o abunə olmağın bir əhəmiyyəti yoxdur. Abunə olandan sonra bildiriş açın ki, hər atdığım videoda sizə bildiriş gəlsin. Və aşağıdan çay Instagram adresimə mütləq gəlib follow atmağı unutmayın. Çünki YouTube-da aktiv olmadığım vaxtlar Instagram-da aktiv oluram. Bir 10 nəfər 15 nəfərə hər gün seçib sizlərə cavab verirəm. Izibil konseptinin ilk bölümünün sonuna gəldik. Sağ olun, salamat qalın. Bye bye.